به نام ایزد دادار حی لا یزال، بود همیشگی و هست تا ابد. وار چند اولان اللهان نادینان و یادینان. سلام، عرض ادب احترام از بیکرانگی آسمان به وساطت حکمت و اندیشه به پیشگاه پرمهر شما میهمانان اندیشه ورز، فرهنگ پرور، فرهنگ مدار و هنرمند. خوش آمدید به بخش دوم کنگره سراسری استاد بارشماز، بخش علمی مراسم. بدون هیچ مقدمه‌ای، بدون هیچ بحثی و بدون هیچ اطاله کلامی دعوت میکنم از دبیر محترم علمی همایش استاد بزرگوار جناب آقای ودود دوستی رو با دستای گرمتون همراهی بفرمایید. سلام عرض می‌کنم اساتید محترم مجلس، دانشمندان گرانقدر، شعرای ارجمند، ادبای بزرگوار ve bir dənə də salam vicə ərz edirəm. Mənim burada bilirsiniz müstəqim bir çox mənəvi ustadım vardı. Bir neçə dənə də dəbiristan, danışgah ustadım burada təşrifləri var. Danışgah ustadlarından ağay Doktor İbrahim İqbali, ağay Doktor Əsədullah Vahid və ağay Doktor Rəncbərin təşrifləri vardı. Mən burada da xahiş edirəm, həttəmən çox dalda eləşiblər. Sizin təşviqlərinizlə mənim ustadlarım, gözlərimin işığı təşviq etsinlər. Qabaqda da yerimiz var. Ustad buyurun. Sənam Ustad Vahid buyurun. Təşviq edin. Çox təşəkkür edirəm lütfünüzdən və hövsələyi ki, sübh xərcə verdiniz. Mən Ustad Barışmazın ki, burada təşrifi vardı, gəlmişdilər. Mən hələ özüm o, əlarəğm bu ki, Ustad Barışmazı gündə də görməsəm, 2 gündən bir, 3 gündən bir görürəm. Hələ mən özümü tutanmamışam. Ona görə bağışlayın, əhyanən lüknət olsa danışığımda, sözümü itirsəm filan, məni güzəşdilərsiniz. Necə ki bilirsiniz və sübh çağı Riyasət Muhterem İdare-i Ferhang ve İrşad İslami Merağı ve Dəbir-i İcrai Kongre buyurdular. Biz bu kongreni çox əzabla, çox zəhmətlə ustada, yəni der əsl təhmil eləmişik. Bu cür ərz edeyim. Cənab-ı Ağay Fəyyazi buyurdular ki, Arəş, Zindiyat Arəş Əbbasi, mənim özümün əziz dostum, qardaşım və ustadındakı oğlu, biz bunu vasitə salmışıq, gedib çox xahiş eləyəndən sonra demişik, bəyə bücə eləyəsən, cavab alasan, qeydəsən və rədd eləməyə. Bu cür olub, bilirsiniz, ustad mənə aid təbi əslən icazə vermirdi ki, biləsinə konqrə, bozorqdaş filan tutula. Hər halda Allahın dərgahına şükür olsun ki, ustad qəbul elədilər və bu konqrəni biz sizin məhzərinizə təqdim edirik. Konqrəyə 100-dən artıq məqalə və şeir tərcümə gəlmişdir. Bilirsiniz, konqrə 3 məhvər idi. Məqalə idi, şeir idi və tərcümə idi. Bunların, onlar ki, mövzuat-ı konqrəyə rəbti yoxudur, biz onları qoymuşuq qırağa. Mövzuat mürtəbit və konqrəni heyət-i daveranın ixtiyarında qoyduq. Heyət-i Muhterem-i daveran da, bilirsiniz, komitə elmi 15 nəfər idi. Bunların 5 nəfər ilə komitə heyət elmidən, heyət elmidən ağay Doktor Mehrənc, ağay Doktor Əli Muhəmmədi, ağay Doktor Rəhmani Xiyavi, ağay Doktor İqbali və ustad buzurgvar Salih Səccadi idilər ki, bu zəhməti çəkdilər və şagird nəvazə elədilər. Mənim sözümü yerə salmadılar, bunları, bu əsərləri davər elədilər və mən burada elə bu buzurgvarlardan da təşəkkür edirəm. Necə ki bilirsiniz, bunlar da hər tək-təki bizim Azərbaycanımızda özlərinə görə vəznədlər bizim ədəbiyyatımızda.
Biz hər bəxşidə 3 dənə məqalə bu ünvanı bərgüzidə seçilibdir. 3 məqalə bərgüzidə, 3 dənə şeir bərgüzidə və 2 dənə də tərcümə bərgüzidə seçilibdir. Bəqiyyə yenə 5 dənə məqalə, 5 dənə şeir seçilibdir ki, bunlar da bu ünvanı iraə در کنگره و çap در کتاب مجموعه آثار رسیده به کنگره ارائه olacaqdır. Biz təsvib elədilər konqrenin heyəti icraî konqre bir neçə ay bundan qabaq təsvib elədilər ki, bir dənə kitab təlif olsun. Ustadın Qulçin asarı konqreye yetişən əsərlər orada üz istəyəm. Ustadın əsərlərindən biz müntəxəb seçək, orada çap eləyək. Sonra آقای دکتر لطفاللهی رئیس محترم دانشگاه سراسری مراغه bir ali پیشنهاد buyurdular. Hərçənd ki biraz çətin idi. Buyurdular ki, bu bir kitabşinasi olsun. Fəqət elə Qulçin asar olmasın. Hər kitabı ustadın bilirsiniz 20 cildən 20 ünvandan artıq kitabı vardı Ustad Barışmazın. Bunların da hərəsi bəzi 6 cildi, bəzi 3 cildi, bəzi 5 cildidir, bəzi 2 cildidir. Bu cür cəmən 30-35 cildə yetişir. Bunların hər tək-tək moridində yazılsın ki, bu kitab nə barədədir, muhtəvası nə mənədir və bir təhlil olsun. Bunu da təklif elədilər, mən də bu işi görəm. Biz də bu işi gördük və ustadın bir şeiri var. Mən özgədir, unut məni, çağırma vəslə özgəni. Bu saz danışmaz özgəyə, 1000 il otursa dizbədiz. Bu beytidən bu əvvəl tikəsinin misranı Mən özgədir, unut məni bu kitaba ad elədik. Sonra fər'i adı ilə kitabşinasiyə təhlili və bərgüzidi asar Ustad Barışmaz iraə elədik məhsərizə və ərz edeyim ki, bunun çapın da danışgah Sərasəri Mərağı ilə Ağay Doktor Lütfullahi və onların həmkarları təqabbül elədilər ki, çap olsun, necə də ki, çap olubdur və əllərizdədir. Bir ayrı kitab, məcmui məqalat-i ki və əş'ar-i ki və tərcümələr ki yetişibdir Dəbirxani Konquriyə. Bunlar da elə bu 2 günün sabahısından başlanacaqdır. Virastarı ola və məcmui məqalat çap olacaqdır. Əhyyanən o dostlar ki məqalələri vardı Ustad Barışmaza görə, ya şeirləri vardı, Konquriyə göndərə bilməyiblər. Biz xidmətinizdəyik, məqalənizi ya şeirinizi göndərsəz, biz artıra bildik. Bu məcmuədə bir nəfis məcmuə inşallah olacaqdır ki, burada da çap edək. Ərzəm bir məsəl mübarək ki, bu 2000-ci kitabı ki, məcmuə asar konqrədir, bunu da Danışgah Azad İslami Mərağı təqabbül eləyibdir. Bunu da onlar çap eləyəcəklər. Və amma bir neçə kəlmə də Ustad Barışmazın özünün haqqında danışım. Bilirsiniz, şair buyurur ki, غافل نبودیم ز یاد تو هیچگاه یا گفتیم نام تو را یا şenideyim. Ustad Barışmazın biz ya Ustad Barışmazdan danışmışıq, ya Ustad Barışmazdan haqqında eşitmişik. Mən onlar ki, deməlidir, bu kitabın müqəddəməsində ərz eləmişəm, bir izafə söz çox vaxtı tutmayan və əsatid möhtərəm bir dənə elmi suxənrani iraə olubdur. İndi də yenə bizim burada elmi suxənranimiz var. Sonra da nişəsthay elmi 3 dənə nişəstidir. Bu nişəstlərdə də yenə əsatid möhtərəm elə lazım olan yerlərdə söhbət buyuracaqlar və bir dənə də elmi yenə suxənranimiz vardı ki, ixtitamiyyədə də Ay Doktor İqbali iraə eləyəcəklər. Ona görə heç mən bir belə əsatid buzurgvar, danışməndan, barışmaz şinasan, bunların məhzərində mənim danışmağım çox da elə yerli deyil. Fəqət bir-iki morid Barışmaza görə nəzərimə yetişən sözləri, bilirsiniz, mən Barışmazın çox şeiri və irfanı ilə, Barışmaz həkkakdır, Barışmaz nəqqaşdır, bilirsiniz, o həkkaki Ustad Barışmazın öz işidir, Mevlana'nın nəqqaş əksin, Beşnov, onun adı Beşnovdur, görürsünüz, belə qulaq asır, elə bir Mevlana qulağına bir söz deyirlər. Ustad onu işləyibdir Gəcdə.
Bu cür həkkaki ruy mes işləri vardı, fövqəladə məhşərdir. Yol nəqqaşlıq əsərləri bu bəğəldə bizim indi nümayişgahımız vardı, təşkil veriblər, ustadın da əsərlərindən gətiriblər, burada qoyublar. O cür ustad bu hünərhay müstəzrəfədə ancaq işləyiblər, muntaha ustadın əsli hünəri yazmaqdır. Əsli hünəri şeirdir, dastandır və bunlar da əğləb elə ərz eləyim əsərizə ki, irfanla gəlib zəmimə, irfanla bunlara zəmimə olubdur və bu əsərlər ali çıxıb. Ustad Məsnəvi, Mövlananı hər 6 dəftəri tərcümə edibdir Türkiyə, çap olubdur. Sonra Şərh-i Ənvər adında bir şərh başlamışdılar. Dəftəri əvvəl qurtuldu, 4 cildidə, 3 mücəllətdə qurtulubdur. Yenə indi elə eşitədə dostları oxuyublar. Ustadın tərcümə işləri, ustad 6 dilə tanışlığı vardı. Ərəbidən Nəhsül Bəlağəni tərcümə ediblər Türkçəyə. Sonra Mövlananı Farsıya tərcümə ediblər. İngilis ədəbiyyatından bir neçə dənə dastanı Kutah və o ali dastanları tərcümə ediblər. İttifaqən Məsnəvi, Şərh-i Ənvərdə də bunlar gəlibdir. Bu cür İngilis genə ədəbiyyatından şeir tərcümə ediblər çox. Ərəbidən şeir çox tərcümə ediblər, Farsıdan Camidən, Mövlanadan, Bidil Dehləvidən, o Hədiyə Məraqidən şeir tərcümə ediblər. Ustad zuvucuh və camul ətraf şəxsiyyətdir və bütün bunlarda illər boyu qələm çalıbdır. Amma o ki, mənim məddi nəzərimdir və çox mənim ürəyimdə özünə yeriliyib ustadın şairliyidir. Mən şairliyinə görə bir kəlmə oxuyum da çox baş ağrısı verməyim özə. Barışmaz Azərbaycan müasir poeziyasının avangard şairləri sırasında yer tutur və adı bu ədəbiyyatın qalarqa adları ilə birgə səslənməkdədir. O uzadı iddialar vasitəsilə yox, bəlkə şeirindəki zənginliklə öz öncüllüyünü, pişrovluğunu subut etmiştir. Nazım Hikmət, T.S. Eliot, Langston Hughes, Adonis, Əl-Bəyyati, Furuq, Şamlu, Sahir və Səhənd kimi öncül, avangard şairlərin şeirini orijinal dildə oxuyan və onların xariqə ibdaları ilə tanış olan şairin ibda ardınca olmağı bəlli və beləliklə öncüllük yolunu izləməsi təbii məsələdir. Barışmaz ədəbiyyatımızın bidətçilərindəndir. Amma bu bidətçilik ədəbi əsalət və sünnətlərə dal çevirmək yox, bəlkə onları qavramaqla bərabər vücuda gəlmişdir. O haykü əhli deyil və bir an olsun şöhrət ardınca gəzməmişdir. Ancaq bununla şeirlərindəki estetik xəsisələr onun adlımlığına səbəb olmuş və yazdıqları sərhədləri aşıb türk dilli ölkələrdə də yayınlanıb və bir sırası isə tərcümə olaraq dövrü mətbuat yoluyla başqa dilli ölkələrdə də oxucu rəğbətini qazana bilmişdir. Bilirsiniz, buna şahidi misal, məsələn, Ustad Barışmazın Kəbə və Qanlı Əzan şeiri ki, Həzrət Məhəmmədin mənqibətindədir. Bir Ləhəstanlı xanım Margarete Vulk adında bunu tərcümə edib zəban Almaniya, elə Almanda da verilən şəhərində bu pəxş olub, tozi olubdur, nəşr tapıbdır. Sonra ağay doktor Baqiri Həmidi, doktor Əbdullah Baqiri Həmidi Amerikanın danışqahlarının birinin bir mötəbər nəşriyyəsi var, kritik nəşriyyəsi. O birisi Ustad Şəhriyar Səhər xanım bir neçə şairlə yanaşı, Ustad Barışmazın da bir 5-6 dənə sərbəst ali şeirin tərcümə edib İngilisiyə, o nəşriyyədə çap edib. Yenə də Ustad Barışmazın o gün xəbər eşitdim ki, Nəğədə şəhərində Ustad Barışmazın şeirləri Kürd dilinə tərcümə olur, Duvarlar kitabı. Sonra elə bizim komitə elimizdən olan əziz dostumuz Rəşid Fər Ustadın Duvarlar kitabının bir çoxunu tərcümə edibdi İngilisiyə. Və ağay doktor İqbali də o günə buyurdular ki, əgər Ustadın şeirləri Fransızca da tərcümə olsa, həttəmən böyük caizələr, Nobeldən, Politizerdən, ayrı-ayrı caizələri apara bilər və bu söz yalan deyil. Bu inşallah bunlar da ola bilsin. Bir sıra ədəbiyyatçıların dilindən eşidilənlərə görə Barışmaz zamandan qabaq olan bir hünərmənd kimi tanıtdırılır
Məncə o yalnız zamanının şairidir. Ancaq özlərini onunla çağdaş bilən bir çoxları təvəhhümə qapılmışlar. Və əlbəttə zaman şairi olmaq hər şairin vəzifəsi olduğuna xatir barışmaz üçün də məziyyət sayılmayır. Bəlkə zamandan dalıya qalmışlara bu vəzifəni unutmaq böyük bir nəqisədir. Barışmaz nə dünyamızdan getmişlərə, nə də dünyamıza hələ gəlməmişlərə, bəlkə dünyamızda onunla bircə yaşayanlara şeir yazır. Və beləliklə şeir təkcə şairin nəfəs çəkdiyi zamanın tələblərinə dair yazılmalıdır. Və bu şərt ilə yazılmış şeir gələcəkdə isə özünü qoruyub saxlaya bilər. Fuzuli, Saib, Sahir, Səhənd, Şəhriyar və öz zamanlarına yazmaqla əsərləri onların gələcəklərinə qalarqılıq vəsiqəsi olmuşdur. Barışmaz isə bu əhəmiyyətli nüktəni dərindən düşünməklə özünü yamsılayanlar cərgəsindən ayıraraq ikinci Fuzuli, ikinci Saib, ikinci Şəhriyar, ikinci olmaq istəməmişdir. O təkcə birinci barışmaz olmaq və qalmaq istəmişdir və bir sözlə barışmaz yalnız özüdür, barışmazdır. O özünü dərin göstərmək üçün Wilhelm Nietzsche demişkən lillənməyir və sadə sözləri çətin ibarətlərlə buruşdurub oxucunu çalışmayır. Bəlkə çətin düşüncələri olduqca sadə ibarətlər vasitəsilə aşılamaq istəyir. Ancaq bu yolda onun populizmə qapılmadığı isə əhəmiyyətlidir. Barışmaz öz ana dilini bütün zərfiyyət və zərafətləri ilə tanıyır. El dili və mədəniyyəti ilə tanışlığı bir yandan və türkcənin əski ədəbiyyatını qavradığı başqa tərəfdən onun əsərlərində dil zənginliyinə səbəb olmuşdur. O 50 ildən artıq türk dili üzərində yorulmazcasına çalışmış və el dilindən qulağına ilk dönə olaraq dəyən lüğətləri, kinayələri, terminləri, ata-baba sözlərini yaddaşına alaraq öz əsərlərində yerlicəsinə işlətməklə bir dəyərli xəzinə kimi mühafizə etmişdir. Ustad Yəhya Şeyda, rəhmətlik, Ustad Yəhya Şeyda həmin nüktəyə istinad edərək onun 50-60 səhifəli udumlu dirək kitabına Dairətul Məarif deməyi yerli bilir. Hər halda barışmaza Azərbaycan dili və mədəni fərhənginin canlı ensiklopediyası desək, yanılmamışıq. O, düşüncələrin iqtizası üzrə bir çox lüğətlər və gözəl tərkiblər yaratmaqla dilimizin gəlişməsi uğrunda çalışmışdır və bu cəhətdən onun əsərləri hətta filologik təhlillərə uyğun görünür. Barışmaz poeziyasının, şeirinin unudulası olmayan əsas cəhətlərindən biri irfan gözəsindən faydalandığıdır. O fərdiyyətə qapılmadan, insanı üstün səciyyələrlə bəzəyən və xalq qayğısında olmağı gərəkli bilən irfana ürək bağlamışdır və şeiri humanizm cilvələrini özündə yığaraq insan və insanlıq təclili deməkdir. O, olanaqsız, qeyri-mümkün arzulara qapı açmayır və məğlubiyyətdən boyun qaçırır. Və buna görə də həq yolunda ölən qəhrəmanlar yasında mərsiyə yerinə həmasə yazır. Və eli öc almağa təhyic edir. Mənə mərsiyə demə. Mənim mərsiyələrə yağdırmağa göz yaşım qalmayıbdır. Mənə niyələrdən, nədənlərdən danış. Nifrətimi yağdıran yeri tanıyım. Barışmaz qurtuluş yollarını izləyərək insan azadlığı uğrunda gecədən danışmaqla günəşin ən vəfalı vurğunu olduğunu göstərmişdir. Və önəmli bu ki, ictimai anlamları daşıyan 7 kəlməni məhəbbət, düşüncə, talaş, dözüm, döyüş, ədalət və nifrəti sədalamaqla
qeyri-müstəqim olaraq sanki öz suluk mərhələlərini tanıtdırıb və oxucularına təklif etmişdir. O, ulvi qayələrə təkid edərək irfandan məişət qazancı əldə etmək üçün barınmaq istəyən kimsələri tənqid atəşinə tutur və söyləyir, sufinin alnı səcdə əsərində qabarıb, düyünlənən yerdə, əlində də işləməkdən qabar olmasa, sufiliyə tükürən bir dilənçidir. Barışmazın müqəddəs mətnlər və xüsusilə Qur'an-ı Kərimdən təsirləndiyi, onun bir çox misralarının nur bəzəyinə büründüyündən bəllidir. Qur'anın ulvi anlamları bəzən dərc və bir çox sətirlərdə isə həll vasitəsilə onun poetik yaradıcılığında könül oxşayıcı olaraq özəl yer tutur. Bu etki yalnız məzmunda yox, bəlkə formada isə gözə çarpır. Onun deyim tərzi müqəddəs mətnlərdə gələn xitabi ləhnə yaxındır və o bu ləhnədən barınmaqla, faydalanmaqla düşüncələrini oxuculara aşılamaqda müvəffəq görünür. Bu barədə artırmalı bu ki, mən barışmazı oxuyarkən yaddaşımda parlayan La yuhibbullahul cəhrə bis-su'i minəl qavli illa mən zulim və kanəllahu səmiən əlimə ayəsi ilə maraqlandığımı duymuşam. Barışmaz şeirində gözlənilməz, amma yerlicə işlənən kəlmələr, feillər və ibarətlərin gəlməsi Nəhsül Bəlağədə gedən deyim tərzini isə xatırladır və bunlar bu müqəddəs mətnlərin bəhrində onun dərindən qaldığına qayıdır. Mən çox baş ağrısı verməyəm, bundan artıq məqalə çox uzundur, baş ağrısı verməyəm, inşallah ustadlarımızdan istifadə edəyək. Çox təşəkkür edirəm, var olasınız.